Kərimlinin Kanal 11-in rəhbəri növbəti məhkəmə prosesi keçirildi. Teymurun əmisi buradadır. Salam, hər vaxtınız xeyirli olsun. Çox sağ olun. Məhkəmə prosesində iştirak etdiniz. Məhkəmə prosesində nələrin şahid oldunuz? Mümkünsə qısa açıqlama verəsiniz, əmi kimi. Mən bu məhkəmədə baxdım, gördüm ki, necə deyərlər, burada çox şeylərin yekunlaşmamış gördüm. Məsələn? Deyir, pul harada aldın, nə tər verdin, necə verdin, başqa-başqa ifadələr işləyir. Zərərçəkmiş şəxslər çağırmırlar. Zərərçəkmiş şəxslər məsələn çağırmırlar ki, bax, bu harada verdin, niyə belədi. Bunların hamısı, bax, görsən ki, formal işlərdir. Oldu. Siz buyurun, nə demək istəyirdiniz? Özünüzü təqdim edin. Mən Cəmil, Teymuru xalası oğluyam. Buyur. Saxta ittihamlarla xalam oğlu ittiham eləyir. Ümumiyyət ol Cəmil. Saxta ittihamlarla xalam oğlu ittiham eləyir. Gülsünə zərər çəkmişlər də çağırsınlar məhkəməyə ki, bu pul aldığını desin ki, məndən pul almışam, bu adama vermişim. Onlar da çağırsınlar məhkəməyə. Tələbimiz bu, zərər çəkmiş şəxslər də çağırsınlar məhkəməyə. Bu qədər. Niyə qadın? Baxın bunu. Teymurdan bir qədər məhkəsiz etmişsiniz uzun illərdir. Bax, indi bu məhkəmə prosesində də iştirak etdiniz. Məhkəmə prosesində nələrin şahid oldunuz, nələr eşitdiniz? Və istək Turiyeva nələr dedi, hansı sizdə, hansı dərsdirdi? Bir iş çəkdiniz, siz nə deyə bilərsiniz? Deməli, mən ilk növbədə özümü təqdim edeyim. Mehin Kərimli, girişimiz məhdudlaşdırılmış Kanal 11 İnternet Televiziyasının əməkdaşıyam. Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində Teymur Kərimovun növbəti məhkəmə prosesi keçirildi. Biz bugün üçün elə düşünürdük ki, zərər çəkmişlərin ifadəsi alınacaq və bunun üzrə danışacaq. Amma məhkəmədə elə bir şey olmadı. Teymurla eyni maddə üzrə ittiham olunan və bizlə çox qısa bir müddət ərzində çalışmış İstək Totuyevanın ifadəsi alındı. Daha doğrusu ifadəsi təsdiqləndi deyək və İlk növbədə hələ o ifadə alınmamışdan öncə Teymur Kərimov bildirdi ki, ona səhv eləmirəmsə Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsində saat və tarixi olmayan sənədlərə imza çəkdiriblər və 3 ay müddətindəki o, deməli, 3 ay azadlıqdan məhrum edilmiş həbs qəti imkan tədbiri verilmişdi. O müddət ərzində onunla müstəntiq maraqlanmayıb, ondan ifadə alınmayıb bu məsələ üzrə və daha sonra artıq İstək Totuyeva məsələyə qarışdıqdan sonra müstəntiq Teymurla bununla bağlı danışıqlar aparmağa başlayıb. Teymur Kərimov məhkəmə ərzində İstək Totuyevanın verdiyi ifadə ilə bağlı bəzi qanuna uyğunsuzluqlar olduğunu bildirdi. Lakin buna da hakim etirazını bildirdi ki, hakim dedi ki, bu hələ təsdiqlənməyib, bu ifadə hələ təsdiqini tapmayıb. Ona görə də yəni, əvvəldən verildiyi, hələ məhkəməyə elan olunmamış bir ifadə üzərində qanuna uyğunsuzluqlar tapmaq olmaz, bunu istintaq kimi götürmək olmaz. Ona görə də mən bu məsələ ilə bağlı çox uzun danışmaq istəmirəm. Dediyim kimi, yəni, belə bildirildi orada. Əgər bu məhkəməyə açıqlandıqdan sonra, təsdiqini tapdıqdan sonra bu ifadələr hansı düzdür, hansı səhvdir, hansının üzərində yəni doğrudan da yanlış ifadələr verilib və s. onun haqqında bildiriləcək. Lakin burada həqiqi deyilən sadəcə ortada bir puldan söhbət gedir ki, 1000 manata yaxın göyə pul alınıb və hissə alınıb. Ümumiyyətlə, bu mövzu haqqında danışmaq da lazımsızdır. Lakin məhkəmədə adı çəkildi deyə deyirəm ki, Teymur Kərimov da bununla bağlı bildirdi ki, mən belə bir pul almamışam və şəxs deyir ki, göyə onun kartına köçürülüb bu pul və artıq burada karta giriş-çıxış, mədaxil-məxaric məbləğləri görünəndən sonra, o çıxarılandan sonra məlum olacaq ki, həmin şəxs doğru deyir, yoxsa yalan deyir və böyük bir ehtimalla düşünürük ki, yalan deyir. Mən yenidən, lap əvvəldən bu məsələ ilə bağlı bir-iki söz demək istəyirəm ki, ümumiyyətlə, Teymur Kərimov əgər həqiqətən hədə qorxu yolu ilə pul tələb etmədə ittiham olunursa, əgər həqiqətən hədə qorxu yolu ilə pul tələb eləyibsə, biz hal-hazırda niyə Kanal 11 internet televiziyasına giriş eləyə bilmirik, çəkişlərimizi oraya yükləyə bilmirik və bundan əlavə Teymur Kərimov bildirmişdi ki, ona
Şimdi təşəkkür cinayətkarlıq mübarizə idarəsinə işgəncələr verilib. Onun narkotik maddəsi ilə şərlənmək istəyib və bunu boynuna götürmək və s. belə. Düzdür, biz onu tam dəqiq bilə bilmərik. Amma faktiki olaraq mən şəxsən Kanal 11 İnternet Televiziyasının əməkdaşı olaraq bilirəm ki, mən ora giriş eləyə bilmirəm. Biz hamımız, belə deyim də, bütün komanda olaraq çörəyimizdən olmuşuq əslində. Bizim rəhbərimizi tutublar, bizi çörəyimizdən eləyiblər. Bizə heç bir yerdən, yəni iş təklifi falan da gəlmir. Hərəmiz qalmışıq bir tərəfdə, bilmirik ki, neyiniyək. Çoxumuz başqa-başqa işlərlə məşğul oluruq. Yəni gedirik, günü biri işlərlə məşğul oluruq. Nə bilim, marketdə işləyənimiz var, fotoqraf fəaliyyətində məşğul olanımız var belə. Əgər Teymur Kərimovun Teymur Kərimov hədə qorxu yolundan pul tələb eləmişdirsə, biz niyə belə ortalıqda qalmışıq? Biz niyə Kanal 11 İnternet Televiziyasını istifadə eləyə bilmirik, işlədə bilmirik? Niyə digər onun əməkdaşlıq elədiyi kanalların, belə deyim, beş sütunu qırılmış hesab edilir? Deməli, buradan belə bir məntiq çıxır ki, biz ilk Kanal 11 İnternet Televiziyası adından nə qədər girişimiz məhdudlaşdırılsa da, yenə də öz şəxsi sosial media platformalarımızdan belə bir yazılar, bəyanatlar vermişdik ki, Teymur Kərimovun həbsi bir mənalı olaraq jurnalist fəaliyyəti ilə bağlıdır. Ona görə ki, Teymur Kərimov tək başına bir informasiya agentliyi rolunu oynayırdı hətta. Çünki o gecə demirdi, gündüz demirdi, bazar günü demirdi və yaxud Bakı daxilində olmasın, digər şəhərlər olsun, kəndlər olsun demirdi. Hamısına canla başla gedirdi və bunların xərcini o gecə saatlarında taksi fəaliyyətində məşğul olaraq qarşılayırdı, kompensasiya edirdi. Bu insanı bugün tutublar və deyirlər ki, bu insan hədə qorxu yolundan pul tələb edir. Bu məhkəmə, açıq məhkəmədə, hamı gəlsin iştirak eləsin. Bu məhkəmədə iştirakında ən kiçik bir şeyi nəzərinizə çatdırım. Görürsünüz ki, Teymur Kərimov özünü necə müdafiə eləyir. Hətta vəkilləri olmasa belə, bu insan hüquqi cəhətdən çox, belə deyim, donanımlı şəxsdir, özünü ifadə eləyə bilir. O, əvvəllər açıq məhkəmə proseslərində çox iştirak edib, hətta müsahibələr verib, hüquq müdafiəçisi, hüquqşünas kimi əvvəllər belə bir şey var imiş, yəni mən görməmişəm. Və bu insan, yəni onu demək istəyirəm ki, hüquqdan çox gözəl başa çıxır. Ən az hüquq müdafiəçiləri qədər, hüquqşünaslar qədər, yəni ona bir maddəni deyirsən, əzbər deyir ki, bu filan maddədir, açıqlaması budur filan. Bu insan bunu bildiyi halda necə ola bilər ki, kimdənsə hədə qorxu yolundan pul tələb eləsin? Burada söhbət 10 min manatdan gedir, 1000 manatdan gedir, 500-dən gedir, 700-dən gedir, nədən gedir bilmirəm. Amma məsələ odur ki, bu qədər mükəmməl şəkildə Azərbaycan Respublikasının cinayət məcəlləsinə bələd olan insan, hüquqlarını bilən insan belə bir axmaqlıq eləməz, belə bir işə getməz. Yenə təkrar edirəm ki, bu Teymur Kərimovun bir mənalı şəkildə jurnalist fəaliyyəti ilə əlaqədardır. Bunun da ən əsas dediyim kimi göstəricilərindən biri odur ki, biz işsiz qalmışıq, biz Kanal 11 İnternet Televiziyasına girişlər edə bilmirik və Teymur Kərimov dediyim kimi sadəcə şərlənərək həbs olunub. Nəhət xanım, Neymər Kərimovun növbəti məhkəmə prosesi olduğuna açıqlama verə bilmədi. Nəyə görə məhz üstək Toto Evan kartına pul vurulurdu, Teymurun kartına vurulmurdu? Bunu demək istəyirəm ki, çəkilişi İstək Totiyev eləyib. Amma biz hələ əmin deyilik ki, İstək Totiyevanın kartına pul vurulub, yoxsa yox. Vəkil orada çıxarış tələb elədi İstək Totiyevanın kartından. Bu çıxarış olmalıdır. Ümumiyyətlə, bu bir şəxs ki, məsələn, mən hədə qorxu yolundan pul tələb eləmək tam olunuramsa, mən istəyərəm ki, daha çox göstərim ki, xeyr, mən bu pulu almamışam. Ya da deyim ki, kart çıxarışlarını tələb eləyim, onu tələb eləyim. Bu şəxs onların heç birini tələb eləməyib. Düzdür, yenə deyirəm, onun ifadəsi hələ tam olaraq açıqlanmadığı üçün, təsdiq olunmadığı üçün mən onunla bağlı çox bir söz deyə bilmərəm. Amma çəkilişə İstək Totiyeva gedib, lakin hələ bizim əlimizdə bank kartlarının çıxarışları yoxdur deyə onun yalan və ya doğru dediyi ilə bağlı bir fikir bildirmək olmaz. Qarşı tərəf fəxrəsin mələkbərim. Şirkətdə işləyir. Fəxrəddin? Qarşı tərəf deyirdilər. Qarşı tərəfin hansı şirkətdə işlədiyini üzrü səmi hal-hazırda unutmuşam. Amma məncə heç onun əlaqəsi də yoxdur. O olmasın, bu olsun. Başqa bir insan olsun, fərqi yoxdur. Şikayət o verir. Şikayətçi bilirsiniz necədir? Yenə amma deyirəm. Gəlmir. Xeyr, orada ortada pul məsələsi yoxdur. Bir mənalı olaraq pul məsələsi yoxdur. Bir mənalı olaraq o şəxs olmasaydı, başqa bir şəxs olacaqdı.
Başqa bir şəxsə deyəcəkdilər ki, denən mən pul vermişəm. Başqa bir şəxs məcbur ediləcəkdi ki, bu şəxsin əleyhinə ifadə verilsin. Bir deyil, beş deyil, nə qədər çəkilişlərə gedib. Birindən alınmayacaqdı, o birini tutacaqlar. Yəni, burada yenə deyirəm, məsələ şəxslər deyil. Məsələ Teymur Kərimovdur. Məsələ Teymur Kərimovun jurnalist fəaliyyətidir. Yoxsa qarşı tərəf kimliyindən asılı olmayaraq yenə Teymur Kərimov məhz şərlənərək həbs olunur. Və mən bir söz də əlavə eləmək istəyirəm ki, düzdür, hələ ki məhkəmə prosesləri belə deyim, keçən məhkəmə prosesinin çıxma şərti ilə sakit keçir. Yəni hələ ki biz zərər çəkmiş ifadələri filan görmədiyimizə görə, ümumiyyətlə məhkəmələr çox uzun çəkmədiyinə görə hakimlərdən hər hansı bir hələ ki bir şikayət yoxdur, onu qeyd eləmək istəyirəm. Lakin mən onu da əlavə eləmək istəyirəm ki, mən ümumiyyətlə hakimlərin bu məhkəmə proseslərində nəsə bir qərar sahibi olduğuna şəxsən inanmıram. Mən elə fikirləşirəm ki, baxın, burada biz öz içəri daxil olanda öz çantalarımızı filan veririk, bir şəxs orada gözləyir. Ya, və yaxud da məhkəmə prosesi başlayanda o şəxs elan edir ki, filan kəsin məhkəmə prosesi var. Baxın, həmin şəxslərin bu məhkəmə prosesləri üçün, məhkəmə proseslərinin gedişatı üçün daha çox əməyi var, daha çox rolu var. Nəyə ki, orada oturan hakimlər. Hakimlər mi adı soyadını deyə bilər? Baş hakimin Azad Məcidov olduğunu bilirəm, digərlərinin adı soyadını əzbərimdə yox. Təşəkkür edirəm, sağ olun. Görürəm, bu xanımın danışılmağı ata bilərsiniz. Dəyərli izləyicilər, bununla da Teymur Kərimovun bugünkü məhkəmə prosesi ayın 12-si saat neçədə, ayın 12-si saat 11 radələrinə qaldı. İzlədiyiniz üçün təşəkkür edirəm. Kanalımıza abunə olun. Siz bunu hazır edəcəksiniz, hə? Getdi də, canlı getdi.